Erdem Topbaşı'yı bugün sizinle birlikte burada Akademiyon Bağlı Ayakı'nın son bir tedbirine girişmişiz. İnce kimlikliğin 7 tedbir kesilmişti. Mesela bir mevzularda ya, işte hızlaşarak etmiştik. Bugün iki mevzu ise zararlı dini tergiler, seryanlar ve bunların yayılmasının karşısına olmasında Mart'ın cümleler oldu. Mevzu etrafında sizinle karşı, demeli, iki mübadesi aparacağım. Şahsla Azerbaycan sırası dini kurumlar üzere dini kurumlar işi üzere dövbe komitesinin Soğuz Rahim Şöbəsinin müdürü Erdoğan Məlin ve Şöbənin əməkdaşı baş məsələsi Fərdi Məlindir. Yine karşım her dinizden mövzu mühazirə formatında olmasın. Karşılıklı sual cevap debat şərəfini keçsin. Bizim şöyle hoş bizimle gençlerle görüşürük. Bizim elə imtihanın da şimdi maarifləndirmə, suçu maarifləndirmə nəticəsində biz hansısa bir işe maarifləndirmək. Son dövrdə görürsünüz da indi İslam dinində başlayan hadisələr, dini radikalizm, dini ekstremizm, sonra Azərbaycanda son dövrdə Bakı başlayan hadisələr, hamısı bu olmasın ki, bizə digər ölkələrdə gələn təsirlərdir. Bu maarifləndirmə olan yerdə ağrısa bunun qarşısını almaq çox asandır. Çünki bu hadisələrdə iştirak edənlər ilə Azərbaycanın öz vətəndaşları, öz vətəndaşları, sadəcə olaraq onları səhv yoldan güc olacaqlar. Bu da ancaq maarifləndirmədir. Əsasında onlar bu qruplara daxil olan şəxslər gənclərdə daha tez olaraq əlaqə verirlər və öz ölkəsinə, öz dövlətinə qarşı bir növ məmnuniyyətlər hazırlayırlar və mən onlarla çalışmayan görüşlərim o radikal mövqeli, ekstremin mövqeli olan gənclər əsasən də məsələlərdə və ya onlar hansısa bir toplaşdılar ərazilərdə onları hələn qəbul edirik sözləsində məlum olur ki, onların beyinlərini qədər doldururlar ki, onların vətən sevgisi görməyə, bir növ bu olmur. Onlar ancaq hakimiyyət dəyişmək, kimlərinsə təsir altına düşmək mövqeyinə çıxış edirlər və çox böyük əksəriyyəti adətən yəni işsiz, mülksüz və bekar olan və yaxud yəni ki təsiri olmayan gənclər, onların yəni çox asandır öz tərəflərinə çəkilir. Bunda müəyyən səbəbləri var. Çalışırlar adətən belə baxışları toplaşan yerlərdə onlar gənclər öz tərəfinə çəkilir. Onlara bir stəkən çay almaqlar, kontra almaqlar, söz ifadə eləməkdir. Zaman-zaman bir neçəyə görürsən ki, onlar artıq öz tərəflərinə çəkilir və onların əqidələrini tamamilə dəyişir. Azərbaycan üç Alman ölkəsidir. Burada hali 96% İslamdır. Burada da belə də ümumi və şiəlik müharibə atmış 90% arasında dəyişir və bundan da maarif istifadə etməyə çalışırlar ki, bizə indi təsir gəlir, məsəl üçün, oxuyurlar Ərəbistanda gəlirlər, Ərəb qaydalarını, Ərəbistanda həyat tərzi qaydalarını da təmin edirlər, gedirlər dünyana, oradakı Ərəb həyat tərzini təmin etməyə çalışırlar, yəni ki, gənclərin tez dəyişirlər. İndi Azərbaycanda da bunun qarşısını almaq üçün, yəni dini təsir almaq üçün, Pakistan Üniversitesi yaradan onun mezunu yani artık onun da yani kursunu okumak imkanları siz de gençlerin de yani biz yani de çıkışlar ile tedbir keçirdik, görüşebiliriz. Siz gençlerin üzerinize de dönün çünkü bu radikal bölgülere yarışan gençlere bu kişiye geçirmesin. Yani onları o yoldan hazırlasın. Ben onlardan da başlayalım. Ben size dinler arasında çok küçük uşaklardır. Altmış uşaqlardan din haqqında soruşan heç bir məlumata malik deyildir. Bu kimi uşaqların, məsələn, dini radikalizmə qurban olmasının qarşısını alması nə çəkməlidir bəlkədir? Bəsi dediniz ki, sən kitab verirlər, bunu uşağa necə başa salmaq lazım, ona tədbirlərdir bu uşaqlar buna? Bu olur qadınlarda da olur, kişilərdə da olur. Yəni, nəyin bahasına olursa Azərbaycanda gənclər ona görə əl almaq istəyirlər ki, çünki gənclər bunların Azərbaycan üçün çox böyük əhəmiyyəti var və gələcəkdə də bunları sayını çoxaltmaq da ölkədə öz başınalıq. Gözümüz Suriyada, İraqda nələr baş verir, yaxın ətraf ölkələrdə. Yəni, nə bahasına olursa olan çalışıqları bu ki,
ölkədə xalqın öz başına alıb yararız. Bundan başqa Azərbaycana qeyri-ərəbi xristiyan tərqiyyət var. Umarım bu tərqiyyətlər Azərbaycan üçün ən böyük problem yaradandan bir Yehova şahidləri. Yehova şahidləri burada Qazaqda da bir neçə dərs var ki, burada iqara olunur. Yehova şahidləri dövləti, yəni dövlət tərəfindən çıxış edir. Ona belə fikirlərə soyunlar ki, güvəki dövlət şeytana qarşı əsgər getmək olmaz, dövlətə xidmət gəlmək olmaz. Ələri dinləri, tərqiqətlərin yayıcıları burada çıxış edirlər və onunla qarşılanırlar. Şeyxlik sistemi ləğv olunmalıdır və bu bütün məscidlər dini qurumlarla iş üzrə dövlət komitəsinə tabi olsalar daha yaxşı olar. Qanuna tabi olsalar, onu demək istəyirəm. Gərək dəyişiklik olar, onda referendum keçirə. Dövlət dindən ayrı məsələsi kənarlaşdırır. Yəni bu konstitusiyada referendum vasitəsilə mümkün. Çünki qanunlaşanda bu mümkün deyil. Yəni dövlət dindən ayrı. Sadəcə olaraq biz köməkçi olmalıyıq. Biz qanun çərçivəsində qanunlarımız nə yazırsa o çərçivəsində onlarla söhbət aparır. Olan nəzarətsiz olduğuna görə gecələr yığılışı tamam başqa ikinci. Çalışırıq ki, yaxın vaxtlarda bu, yəni burada bir məscidə belə bir sistem yaradı, ikinci cəmaat məsələsi. Bu hər yerdə olan yerə. Yəni Peyğəmbər özü də namaz qılanda onun arxasında durmayanlar olur, qəbul eləmir ki, biz durmaq istəmirik. Bu həyatın demək ki, axarıdır. Ancaq bunun qarşısını yaxın vaxtlarda, düzdür, çoxlu böyük problemlərin qarşısını almışıq. Əslində bu bizim üçün elə böyük də problem deyil. Çünki radikal mövqeli adamları bu dəqiqdir ölkənin çalışdığı odur ki, gənclərimiz onların içərisində daxil olmasın. Elətlər o dövlət tərəfindən hansısa bir tərbi keçiləndə hər xilətlər, hansısa razılar əsasında olur. Biz bizdə bu dəqiq kitab var, yəni yox idi o dövlət kitab var. Yəni belə olanda biz özümüz fəaliyyətləyik, özümüz deyilsin. Buna kimisə öz başına olaraq gətirib evinə sənin kitab deyilsə, demək bunun hansısa arka pəncəsi var, kimsə manarı var ki, gətirir. İndi uşaqlar da belədir, uşaqlar, az yaşlı uşaqlar həqiqətən də dindən xəbərləri yoxdur. Onlar məscidə görürsən ki, ata-analar da göndərir bəzi hallarda, elə çıxırlar məscidə, heç bilmirlər namazı necə qılmaq lazım, nəsə bir gətirir. Sadəcə olaraq biz də nədir, bunu yaradırlar ki, çoxluq görürlər. 5 nəfər toplaşır, az yaşlı uşaq qorxulanda hansısa kiminsə bu davranışı olmasa görürsünüz ki, uşaqlar da bizim yanında. Bəzi hallar olur ki, övladları da gətirirlər. Biz də gedirik o həmin yerlərə ki, yəni ki, az yaşlı uşaqlar olmasın, gəlməsin çıxırlar. Onlar bir nə olur ki, burada dayaqı din öyrənirlər, Quran kurslarına gəlirlər. Ancaq görürsən ki, onlar heç Quran kurslarına gəlsə, öyrənsə də hələ onların olur, yəni ki, onlar çəkməyə çatmır.